hamısı var. Bu axır vaxtlarda bir nəfər rəhmətə getmişdi. Allah rəhmət eləsin. Həqiqətən də Allahın rəhmətinə layiq bir adam idi. O vəsiyyət eləmişdi bir dənə şey verələr bir yerə. Da indi mən burada açmıram. O öləndən sonra o yaddan çıxmışdı. Bir müddət keçdi. Bilmirəm bir 6 ay keçdi, 7 ay keçdi, 8 ay keçdi. Ancaq ki belə bir müddət keçdi. Sonra gəldi uşaqlarının birinin yuxusuna gəlmişdi. Demişdi o ki mən vəsiyyət elədim sizə verəsiz, onu itiribsiz, tapa bilmirsiz. O filan otaqdadır. Filan otaqda, məsələn şişafın içində qalıb paltarların altında, götürün, verin mən azad olun burdan. Uşaq durdu, dedi axtarırsınız, tapa bilmirsiniz, mənə dedi. Getdilər, baxdılar, gördülər, necə deyib o cürdü. Bizim yaxın adamlardan deyil o. Getdilər, baxdılar, gördülər, ha oradadır. Apardılar, verdilər. Onun niyyəti düzüdü, icazə verdilər, gəldi dedi. O ayırmışdı, gəldi dedi. Qoymazlar gəlib xəbər verə. Qoymazlar gələ yuxuda da deyə hətta. İcazə verməzlər. Ora keçdün, day, oranın ixtiyarındasan. Dünya deyir ki, bildiqü eləyəsən, deyəsən, hələ tövbə eləyərəm. Ora baxmağın icazəsi var. Hədisdə mən gördüm, təəccüb eləmədim mən. Çünki bilirəm ki, oranın nizam intizamı necədir? O yazılıb Quranda, hədislərdə bizə deyiblər onu. Bilirik ki, orada da dünya kimindir? Orada bir kəlməyə icazə lazımdır. Burada oturubsan səhərəcən, açıbsan ağzını, nə gəlir danışırsan? Bir kəlməyə icazə lazımdır orada. Hədis deyir ki, bəzi insanların ruhuna icazə verirlər. Üçüncü gün gedir öz cəsədinə baxır. Öz meydi ki var, cəsədi dəfn eləyiblər. Ruha icazə verirlər, gedir bir dəfə baxır, qayıdır, gəlir. Amma narahat olur. Görür ki, deyəsən, ağzından qan tökülür. Görür, deyəsən, gözləri tökülüb yerə. Yeddisində icazə verirlər. Yeddini də mən görmüşəm. İndi sənədin mən hələ dəqiq deyə bilmərəm, oruçluqdur. Onun gərək baxıla, görülə sənədi necədir. Amma hədislərdə belə gəlib ki, 7-ci gün bəzi adama, hamıya yox, bəzi adama icazə verirlər, ged öz meydüvə bax gəl. 40-ında icazə verirlər. Bəzi hallarda icazə verirlər, gəlib öz evinə baxa, balalarına baxa. Bax, belə diyor. Ona görə də deyir, bax, ora belədir. Namaz gətiribsən, özüvə aiddir. Oruç gətiribsən, mənə nə gətiribsən? Mənə gətirdiyin şeylər, inşallah onları danışarıq. Çün namazdan dedim, qoy, birin deyim, keçək öz bəhsimizə. O budur ki, deyir, o adamlar ki, namaz qılır, o özünə qılır. Mənə aiddir. O adamlar ki, azan olacağın durur, namaz qılır, o mənə qılır. O mənə qılır, o mənimkidir. Allahı sevən insanlar, onu mərifət gətirən insanlar ki, tanıyıblar onu, biliblər nədən xoşu gəlir, nə ona aiddir, onların xasiyyətləri budur ki, azan olacağın durub namaz qılırlar. Yarım saat ondan sonra da qılsa olar. Bir saat ondan sonra da qılsa olar. Ta gün orta namazın gün batana qədər qılmaq olar. Amma o özünküdür. Allahu Əkbər deyildi ki, durdun ayağa dəstəmaz aldın, gəldin oturdun səccadənin üstündə, namazı gözləyirəm ki, azan qutarsın durum namaz qılım, deyir, o mənimkidir. Bilirsiniz niyə? Niyə? Da indi, bugün deyəsən belə olacaq. Amma bu niyəni deyə qeybi yoxdur. Niyəsi budur? Niyəsi budur ki, qısası mən deyim,
inşallah cenişi qalsın soruya. Niyəsi bu diyor onun? Bax, Bakıda günorta azanı neçədə olur? 39'da. Bugün məsələn 39'da. Belə deyim. Yaxşı. Sabah neçədə olacaq? Süb azanı neçədə idi bugün? Məsələn 20, məsələn 20 dəqiqədə. Sabah neçədə olacaq? Gəlir də bir dəqiqə, bir dəqiqə gəlir bir yandan. Olur 19. Bir gün olacaq 18. Axşam necə? Bir dəqiqədə o başda. 9-a işləmiş 20 dəqiqə məsələn, məsələn. 20 dəqiqə işləmiş iftardır, azandır. Sabah neçədə olacaq? Bir dəqiqə fərq eləyəcək. Bu dəqiqələr hardan yaranır? Bu dəqiqələrin mənası var. Bir, məsələn, günləri məşəddə bizim saatına, bura saati, bura saati İranda yarım saat qabaq dindi. Məsələn, indi 2-yə qalır 15 dəqiqə, orada 3-ə 15 dəqiqə işləyib. Məşəddə bugün günorta azanı neçədə olub? Günorta azanı bugün olub, məsələn, neçə? Nəyə? 2-yə 9 dəqiqə. Sən denən birin yarısında, çünki orada tez olur. Tehranda neçədə olur? Birdə. Ərdəbildə neçədə olur? 20 dəqiqə işləmiş. Görürsən, zamanlar fərq eləyir. Bakıda süb 5-də azandı. Gedirsən Tiflisdə 20 dəqiqə işləmişdi. Belədir də, düzdür bunlar. Bu da bir mənim sözüm deyil ki, bunu siz də bilirsiniz. Amma bilir bunu. Yaxşı. İndi Bakıdan çıxırsan, gedirsən Tiflisə. 2-də burada azandı. Tutalım. 1-də. 1-də günorta azanıdır. Tutalım ki. Gedirsən 10 kilometr gedirsən o yana 1 dəqiqə işləmiş azandı. 30 kilometr gedirsən 2 dəqiqə işləmiş azandı. Şamaxıda 5 dəqiqə işləmiş azandı. Ağsuda 8 dəqiqə işləmiş azandı. Göyçayda 10 dəqiqə işləmiş azandı. Bax bala-bala gedirsən, gedirsən Gəncədə görürsən ki 13 dəqiqə işləmiş azandı. Ta Tiflisə qırmızı körpünü keçirsən, Tiflisdə 20 dəqiqə işləmiş azandı. Süb 5-də burada azandı, amma 6-ya 20 dəqiqə işləmiş orada azandı. Görürsən, məkanlar getdikcə dəqiqələr fərq eləyir. O ki, Quran deyir məğaribi məşariq, çünki məğrib bir dənə dör, məşriq də bir dənə dör. O yerdən ki, bugün gün çıxıb, sabah oradan çıxmır. Bir milli də olsa keçir o yandan çıxır. Bir santim də olsa biraz o yandadır. Dünənki yerdir. Nəticəsi də budur ki, bugün ki burada namaz qılırsan, bir dəqiqə sabah fərq eləyəcək. İndi ki burada namaz qılırsan, 10 kilometr o yana fərq eləyir. 10 kilometr o yana bir dəqiqə işləmişdi. Düz deyil. Ta gedir Tiflisə, Tiflisdən də əgər vaxtın var, yeri get, haracan gedə bilirsən, get. Dəqiqə-dəqiqə fərq eləyəcək. İndi əgər, mənim sözüm budur, indi əgər hər yerin adamı, hər yerin adamı, hər yerin adamı, Bakı, ondan sonra çıx yavaş-yavaş kətlərə bir-bir. Keç, keç, Sulu Təpədən, Ceyran, Batandan, nə bilim, ta yavaş-yavaş get çıx, hey, mərəzədən belə get çıx Şamaxıya. Hər bir kəndin cəmatı öz kəndində, öz şəhərində namaz qılsa, bir də burada namaz qılınır, hə? Burada qutarmamış 15 kilometr oyana bir dəqiqə, iki dəqiqə işləmiş olur, axı. Onlar başladı namaza.
50 kilometr getmiş o yana, 5 dəqiqə işləmiş, onlar başladı namaza. Çün hamısı azan olacağın qılacaqlar, belədir. Onda sutkada hər saniyə yerə baxsan biddə səcdədədir. Düzdür? Sutkanın hamısında hər saniyə çıxasan göydən yerə baxasan görərsən ki bir iddə səcdədədir. Bakıda səcdədə olanlar hələ qutarmamış 20 kilometr o yana onlar düşdü səcdədədir. Onlar qutarmamış 50 kilometr o yana gedirsən düşdülər səcdəyə. Bax hamısı bunlar səcdədən qalxan kimin onlar gedir səcdəyə. Bunlar qalxan kimin onlar gedir səcdəyə. Sutkada hər dəqiqə, hər saniyə yerə baxsan görürsən bir iddə səcdədədir. Allah onu istir. Sənin namazın neyinir? Sənin namazın onun üçün də səni cənnətə aparar. Qıl sənə can sağlığı, o sən, o da cənnət. Təbrik edirəm səni, buyur cənnətə. Amma deyir, mənim adamım deyirsən. Mənim adamım odur ki, onu pozmaya, onu pozmaya, qoya mən hər vəxt baxanda görən bir iddə səcdədədir. Amma əgər o kəndin adamı namaz qılmasa necə? Əvvəl vaxt qılmasa necə? Bir saat sonra qılsa, orada səcdə yoxdur. Düzdür, belədir, deyir o mənim adamımdır, onu xoşduyuram, ehtiyacım yoxdur ona da. Deyəsən birdən qılmaram, qoy qılmayayım, məsələn, görmına neynərəm, heç nə, mənə heç nə eləyə bilməzsən. Heç yer üzündə bir nəfər namaz qılmasın, əvvəli vaxt səhlidir, heç axiri vaxtə də qılmasın, mənim nəyimə lazımdır. Amma onu xoşlayıram ki, baxanda görən bir iddə səcdədədir. Ona həssasiyyəti var Allahın. Ona görə də deyir ki, hər yerdə azanı oldu, Əzraili göndərir, deyir, bax. Əzrail ilə Peyğəmbər Meyracda görüşüb. Meyraca Peyğəmbər getmişdi, səfərə getmişdi ora. Ora cəzib dolanmağa getməmişdi ki. Aparmışdı orada onu təlim verən. Özü nə lazım idi dedi. Ya Əhməd, ya Əhməd. Allahumma salli ala Muhammad va ali Muhammad. Özü nə lazım idi buyurdu. Ondan sonra mələkələrlə görüşüb. Neçə nəfərlə görüşüb, onlarla nə danışıb, hədislərdə Həzrət özü buyurur. Deyir, Əzrail ilə danışdım, mən belə dedim, o da belə dedi. Əzrail ilə orada danışanda o söhbətlərin içində bu var. Deyir, Allah mənə əmr eləyib. Hər zaman ki azan deyilir, hər yerdə mən baxıram insanlara. O insanlar ki azan deyilcəyin dururlar namaza, onları mən qeyd edirəm. O gün ki məni göndərəcək onların ruhun alam gətirəm, məni görəndə onların əlləri əsəcək. Allah o gündə hamıya rəhm eləsin inşallah. Amin. Deyir, məni ki gördü Əzraili görəndə belə olur. Əzraili görəndə özündən gedir, qorxu gəlir. Gördü ki, da gəldi. Deyir, o adamlar ki, mən baxırdım, azan deyiləndə dururdular namaza, mənə icazə veriblər, onlara deyəm ki, qorxma, sən bizim adamımızsan, narahat olma. Necə lazımdır səndən rəftar eləyəcəyəm, səni mənə tapşırıblar. Görürsən bəzi adamı, yuxarıdan tapşırırlar, gedir işinə, hara gedir yaşıl ışıqdır, belədir. Deyir, qiyamətin günündə də bu cür olacaq. O zaman ki, insanın Əzrail gəldi canın ala, hədis belə deyir, deyir, o adamlar ki, azan deyiləndə dururdular namaza, Əzrail deyəcək, sən mənliksən, narahat olma. Dilün əgər topuq vırır, sözü deyə bilmir, mən sənə öyrədəcəyəm, la ilahə illəllahı deyəcəksən, narahat olma.
Onu deyəndən sonra sənin canı belə alacağam ki, elə bil bir dəstə gül verirəm sən, onu iyiləyəcəksən, gözü açacaqsan, görəcəksən ki, cənnətdəsən. Onu verəcəyəm, deyir. Mən də ona onu verəcəyəm. O adam ki, mən istədiyimi eləyəcək, mən də ona biləcəyəm, nə verəcəyəm. Çünki o keçdi komandanın içindədir. Müdürün necə komandası var? Xüsusi dəvətlərində hamısında onlar var. Pərvərdigarı aləmində xüsusi adamları var. Kümel duasında deyirsən, ilahi, mənə yer ver sənin cəvarində. Cənnətdə sənin cəvarində o adamlar ki, sənin xüsusi dostlarındır, avliyadır sənə, onlara xüsusi yer verəcəksən, mənə də orada yer ver. O insanlardan biri, dünyada mən özüm gördüyüm şəxsiyyətlərdən biri, həqiqətən ömrümdə çox şadam, Allaha razıyam, həmişə şükür eləyərəm ki, mən tarixdə, kitabda oxuyam, yox, Xümeynini yaxından görmüşəm mən. Ona həmişə mən Allaha şükür eləyərəm. Çünki zaman keçdikcə bilinəcək ki, o necə bir şəxsiyyət idi. 70 il, 80 il deyirlər, bir dəfə namazı vaxtından keçib. Bir dəfə. Allahım. Allah rəhmət eləsin, onun böyük oğlu, o da müştəhid idi, tərbiyə eləmişdi onu yerində qoymaq üçün. Deyir ki, o oğlu deyir, anama dedim ki, Nəcəfdə olanda, belə yadıma gəlir, Nəcəf sözü indi bəlkə də Nəcəf ola bilər, ya Nəcəfdən qabaq, amma mənim Nəcəf yadıma gəlir. Deyir, anama dedim ki, atam büyünləri görürəm ki, yaxşı dör, gülmür, danışmır, tutulub, narahatdır. Elə bil ki, adam hiss eləyir ki, danışdırsam ağlayar. Nə olub? Deyir ki, onun süb namazı vaxtından keçib bir gün. Deyir, ömürdə bir dəfə olub o. Ömürdə bir dəfə olub. Heç şəxs deyir, onu danışdıra bilmirdi. O qədər narahatıdır ki, mənim namazım bir neçə dəqiqə əvvəli vəxtdən keçib. Belə bir şəxsiyyət idi o. Elə bilirsən, dünyanı təsərrüf eləyib silahla. Elə bilirsən, dünyanı təsərrüf eləyib orduna. Ha, Redon ordusu. Nəcəfdə padvalda oturmuşdu, kansineri də yox idi. Dedilər, kansineri al özüvə, dedi, hər vaxt cəmaatın hamısının olsa, mən də axirinci adam olacağım ki, özümə kansineri alam. Amma milyonlar aylıq verirdi tələbələrə. Nəinki kasıbıdır, yoxsuludur, yox. Milyonlar onun şotunda pul var idi. Təqlid eləyənlər hamısı tökürdü, təqlid elədiyi müştəyidə. İslamın qanunu budur ki, bir insan bir müştəhidə təqlid eləyir, xumsun da verir ona, bu siyasi bir şeydir. Bunu Allahın qanunu deyir, İslamda bu var. İndi şahın xoşuna gələ, şahın acığı gələ, cəmaat elə öz işin görürdü. Və o işi də görürdü. Ayda neçə min tələbənin maaşını o verə bilirdi, amma kansiner almadı. Dedi ki, çün hamının yoxdur. Elə ki, tələbələrin hamısının kansineri oldu, millətin hamısının oldu, axirinci adam mən olacağım. Bax, o padvalda oturmuşdu, onun silahı yoxudur ki, onun ordusu yoxudur ki, onun qudrəti oydu ki, gecə yarısı qazanmışdı. İslam peyğəmbərinə Allah niyə vacib eləyib gecə namazın? Özdə bizimki kimin yox. Biz duraq 11 rəkət namaz qılaq və səlam. Gecə namazın qıldıq qutardı. Amma peyğəmbərə belə olmaz. Gecə yarıdan ki keçdi. 2 rəkət qıl, yarım saat yat, du 2 rəkətdə. Get dəst namaz alca 2 rəkətdə qıl.
Yine bir saat keçdi, get dur ayağa, get dəstəmaz al, cətəzdən iki rəkətdə qıl. O cür o cür vacib eləmişdi. Çünki o mənəviyyət olmasa, Peyğəmbər gecəni yazsa, ümmət nə olar bə? Ümməti çəkib aparan onun mənəviyyətidir, onun qudrətidir, pərvərdiqarı aləmin inayətidir. Odur ki, bax, əvvəl vəxt ustası oyudur. Hüzur-i qəlbin ustası oyudur. Mənim ustadlarımdan biri, indi ustad deyəndə ki, ustad məqamda bir adam idi mən üçün. Çox da ürəkdən sevdiyim insanlardan biri, nurani bir insanıdır. Həm alim idi, həm də əhli mərifət idi. O mənə danışırdı. Deyirdi, mən Nəcəfdə, imam da Nəcəfdə idi onda. İmam Xümeyni Nəcəfdə olan zamanda sürgün idi. Deyir, orada mən özümə ustad axtarırdım. Bir dənə əxlaqi ustadım olsun, rəhbər. Əxlaqi rəhbər özümə seçən bir dənə. Siyasi rəhbər yox. İrfan ustadı özümə axtarırdım. Filan ağanı dedilər var, filan ağanı dedilər var, neçə nəfərdir var idi, onları göstərdilər. Bir gün deyir, mən münacat elədim ilahi, mənə bir nəfər göstər ki, mən özümü, mərifətimi, irfanımı, əxlağımı ona tapışırım. O deyən kimin eliyim, ki yolu çaşmayım. Deyir, çox yalvardım Allaha, şəxsən mənim özümə danışırdı bu. Deyir, mən yalvardım Allaha, yatdım, yuxuda gördüm, bir nəfər gəldi, dedi ki, sən axtardığın ustad uzaqdadır. Sabahları, sübdür əyağa, azana bir saat qalanda, dayan Əli əleyhissalamın hərəminin qabağında, filan qapının ağzında dayan. Filan saatda dəqiq görəcəksən, bir seyyid gəldi, keçdi. Onun arxasıysan gedəcəksən, dayanacaq filan yerdə, orada namaz qılacaq. Namazlarından biyaz qılacaq, gələcək, dayanacaq Əli əleyhissalamın zərihinin kənarında oturacaq yerə. Oturacaq yerə Əbu Həmzə-i Sumalinin duasını əzbərdən oxuyacaq. Uzun duadır, neçə səhifədir, məfatihdə var. Deyir, onları əzbərdən oxuyacaq. Sən ona baxarsan, elə ki o qutardı, gedəcək yenə öz yerində dayanacaq, namazlarının qalanını da qılacaq, süb azanı olana qədər, süb azanı olandan sonra namazın qılacaq, yenə həmin qapıdan çıxıb qayıdıb gedəcək, saatına can, dəqiqəsinə can deyir mənə dedilər, durdum, gördüm, hələ vaxt var, çatdıra bilərəm. Hazırlaşdım, dəstəmaz aldım, gəldim, dayandım həmin qapıda. Düz o saatda deyir, gördüm, bəli, bir seyid gəldi. Tanıyıram, ustaddır, ustadların böyüküdür, tanıyıram, keçdi. Deyir, getdim dalıcan, gördüm, hə, o deyən yerdə dayandı. Namazları qıldı, gəldi, oturdu. Əli əleyhissalamın hərəminin kənarında oturdu yerə. Deyir, oturanda bildim, dayı, şübhəsiz budur. Qulaq astım, arxada oturdum, gördüm Əbu Həmzə Sumalini dəftərsiz, kağızsız oxuyur. Orada deyir, day, yəqin elədim ki, mən axtardığım budur. Gəldi namazlarında qıldı, süb namazında qıldı, uzaqdan baxıram, ta gözlərimlə yola saldım, həmən qapıdan çıxdı, getdi. O, ağay Xümeyni, İmam Xümeyni rəhmətlik. Bir ömr özün düzəldib, islah eləyib, Allah deyən kimin eləyib. Gücü də var idi ki, dünyanı çək özü ilə. İndi ki, dünyada bu oyunlar yaranıb, bu oyunlar hamısı onun nəticəsidir. Onun nəticəsidir bu oyunlar yaranıb. İslam hardaydı? Padvallarda. İndi çıxıb dünyanın hər yerindədir, ona görədir, narahatdılar bunlar. O qudrət hər kəsdə olsa, o mənəviyyət hər kəsdə olsa,
Allah ona himayət eləyər, kömək eləyər. Allahın öz adamı olandan sonra dua da eləyər, qəbul olar. Ki, öz adamımdır. Dua eləyər, qəbul olar. Mərhəmət eləyər, irfan verər, əxlaq verər, mərifət verər, pərdənin arxasından göstərər. Bu, yəni xasiyyəti belədir. Mənəviyyətin xasiyyəti belədir. Allah hamımızı bizim o insanlardan eləsin ki, Allahın bəndəsidir, xalis bəndəsidir. Və Allah onların heç birisini cavabsız qoymur. Günləri imamın düz dünyadan gedən günüdür, il dönümüdür. Mən gözümlə gördüm. 5 milyon nəfər o sürgünlükdən gələndə Tehranda onu qarşıladı. Amma 10 milyon nəfər apardı qəbrə qoydu. 10 milyon nəfər apardı qəbrə qoydu. Nə tabut kərə gəldi, nə cəmaat mümkün oldu. Vertolyota qoydular, apardılar qəbrin kənarında. Tabutu çıxartdılar, mən gözlərimlə görmüşəm bunları. Tabutdan çıxardandan sonra cəmaat bücür yıxıldı, yerə torpağı dırnaqları ilə qazırdılar. Ta inki gördülər mümkündür. Dəfn mümkün olmadı. Hətta dedilər kəfəndən də cırıldı bir qədər, qoydular qutuya, yenə də qalxdı. Ta inki kəfəni deyirdilər, dəyişdilər, ondan sonra gəldilər, çox zəhmətlə ta onu dəfn eləyə bilərlər. O cür elərsən, Allah da onu verər sənə. O ölkələri ki, Afrikada İslamın adını eşidib, imamın deyil adını eşidib. İslamı eşidənlər onu da eşidib. Nə olar bir iddənin acığı gələndə? Nə olar bir iddənin xoşu gəlməyəndə? Bir adamdan hamının xoşu gəlməz ki. Heç Peyğəmbərdən də hamının xoşu gəlmirdi ki. Amma Allah öz işini görər və Allahın qanunu və qaydası budur. Allah bizi öz nəzərindən ayrı salmasın inşallah. Assalamu alayka ya Aba Abdullah.